Bu bazar sizi Səməd Səmədovun evindən salamlayacaq. Bugün biz kralın evindəyik. Gəldim, gəldim. Xalq artisti evinin qapılarını evdəkilərə salama açdı. Səməd müəllimin 4-cü iti evdəkilərə salamda. 3000 dollar tək burdadır. Səməd Səmədovun evində maraqlı məqamlar. A, necə ola bilər ki, xalqın sizə verdiyi adı siz verirsiniz Manaf Ağayevi? Həyat yoldaşı xalq artisti haqqında nələri dedi? Sizin qarşınızda Səməd Səmədovun həyat yoldaşı yox, eyni zamanda da bir biznes lady var. Siz onu heç yanda bu tərzdə görməmişsiniz. Söküb keçəcəklər hamısını. 31 elədi 70. Həftənin bazar günü, qaçırmayın. Xəzər, biz həmişə səninəlik.